Taxıl sahələrində biçim prosesi davam edir. Artıq ölkə üzrə taxıl sahələrinin 3/2 hissəsində biçin yekunlaşıb. Taxıl üzrə orta məhsuldarlıq 32 sentnerə çatır. Biçinin yekununda bu rəqəmin yüksələcəyi gözlənilir. Kənd Təsərrüfat Nazirliyi yanında biçim prosesinin idarə olunmasına bağlı xüsusi operativ qərargah yaradılıb və bu qərargah üzvləri mütəmadi olaraq rayonlarda, əvvəl Aran rayonlarında, sonra Dağətəyi rayonlarda növbəti mərhələdə biçim prosesinin monitorinqini aparırlar. Monitorinqin keçirilməsində məqsəd bir neçə istiqamətlidir. Bir, biçim prosesinin mütəşəkkil təşkil olunması, texniki olan tələbatın dərhal ödənilməsi ki, bundan bağlı biçimdən əvvəl rayonların texniki olan tələbatı ödənilib, öyrənilib və buna uyğun olaraq əraziyə texnikalar dislokasiya olunubdur və hazırki məqamda ötən illə, ondan əvvəlki illə müqayisədə biçim prosesində təxminən 10% qabaqdayıq. Vüqar Hüseynovun sözlərinə görə artıq Azərbaycanda fərdi təsərrüfatlarda hər hektardan 60 sentnerdən artıq məhsul götürmə mümkündür. Bir çox təsərrüfatlarda fermerlər bu il çox yüksək məhsuldarlıq əldə ediblər. Əvvəlki illərdə olduğu kimi bu ildə xüsusilə bizim hazırda olduğumuz Bərdə rayonunda fərdi təsərrüfatlarda çox yüksək məhsuldarlıq göstəriciləri əldə olunur. Artıq biz bir neçə təsərrüfatı gəzmişik və həmin təsərrüfatlarda arpa biçinini başa çatıbdır. Arpa biçinində 45 sentnerdən yuxarı məhsul götürən fermerlərimiz var ki, bu bizi sevindirir. Buğda sahələrində isə artıq Bərdə rayonunda da proses yekunlaşmaq üzrədir. Buğda sahələrində söhbət tək toxumçuluq təsərrüfatlarından getmir. Sırf fərdi təsərrüfatlarda 60 sentner, 70 sentner, 80 sentner hektardan məhsul götürən fermerlərimiz vardı. Bu fermerlər həm də bizim üçün bir nümunədir. Bilirsiniz ki, ölkənin torpaq və su ehtiyatları məlum fiksə olmuş həddədir və burada ölkənin taxıla olan tələbatını istər yemlik taxıl olsun, istər ərzaqlı taxıl olsun, ödəmək üçün təbii ki, məhsullarını artırmaq lazımdır. Məhsullarını artırmağın da yeganə yolu aqrotexniki qulluq tədbirlərinin düzgün həyata keçirilməsidir. Uzun illər Bərdə rayonunda taxıl əkən fermer Saleh Qasımov da bu mövsüm yüksək məhsul götürüb. O, məhsuldarlığın sirrini doğru toxum seçimi və düzgün aqrotexniki qulluqla əsaslandırır. Bu illərim şükürlər olsun ki, çox yaxşı taxılımız var. Bu il mən elə bilirəm ki, bundan yüksək də setner verəsi yerlərim var. Bu yer, bu hal-hazırda bu piçin gedən yer 65 setneri verir. 30 hektar taxıl əkmişəm. Bu krom sortudur, şimşək. Şimşək sortudur. Başqa qırmızı güldü, ondan sonra nə bilim müəyyən sortlar var. Yüksək səviyyədə, yüksək səviyyədə qulluq eləyirəm, yüksək səviyyədə də məhsul götürürəm. Qeyd edək ki, hazırda Azərbaycanda taxıl sahələrinin 64%-nə biçim başa çatıb. Sahələrdən 2 milyon tondan çox məhsul yığılıb. Kənd Təsərrüfatı Nazirliyi biçim prosesini optimal müddətdə başa çatdırmağı nəzərə tutur.